vaxt evdə olursunuz? Heç vaxt. Görünədi. Siz yoxsunuz, mənim bacım evdədir, Xalidə xanım evdədir. Bacın ayaqqabı, mənim ayaqqabımı bacın geyinməyəcək, ayaqqabı gətirmək. Ayaqqabını o geyinməyəcək, gətirməyəcəm, gözüm gələcəm, köhnə ayaqqabı geyinəcəm, onu geyinib gedəcəm. Bax, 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 deyiz övqünə, bax, bunun qarası bununla düz gəlir, sivitrinə. Göstərir zəhmət olmasa. Mən deyirəm ki, bu ayaqqabı lazımdır mənə, heç kimi başa sala bilməm, mən bunu 2 il bundan qabaq geyinmişəm, 1 il. Bir il bundan qabaq. Axtarıblar, alt üst eləyiblər, gedib elə yerdən tapıblar ki, deyirəm, mənə bu lazımdır, o qara ayaqqabı yox. İndi sizə bir söz deyim. Bir kişi dəbli geyinirsə, yeni eşqə düşmüş deməkdir. Zamanşır müəllim, deyil. Yox, yox, sizə bir söz deyim. Gəlin, açın. Bu da düzəltdi. Yox, yox, yox. Sizə bir söz deyim. O şeydir də. Bunlar mənim. İlham əlim, bir söz maraqlıdır mənə. İndi deyirsiniz ki, məsələn, səsi olmayanlar niyə belə gündəmdədirlər falan. Onların hədisi var. İndi Samirə xanımın hədisi yoxdur. İndi biz neyniyək? Nətər eləyək? Mən başıma dönüm, mən geyib Hacı Qabulu bir dəfə fırlanacağım, özüm əcə olub gələcəm orada, nə var ki? Yoxdur da, ona görə də Samirə xanımın paxıllığı tutur. Peyman bəy. Ona görə də belə bir şovlarla, şovlarla gündəmə gəlməyə çalışır Samirə xanım. Həcisi mən, Həci İlham. Və səlam. Əsil Karinur titullu Həci. İlham müəllim. Amma pulum yoxdur da, əsas odur da. Peyman müəllim, bax səs, hamı da var. Oxuya bilib-bilməmək məsələsi var. Bax, görürsün, Samirə bax. Deyir ki, buradan çıxmara gedir. Oxuya bax. Budur da, həcləri yoldan çıxardanlar. Bax, Türkiyənin ən böyük oxuyanı, ümumiyyətlə, şərq aləminin ən böyük oxuyanı Zəki Müren olub. Zəki Müren, salam verəndə məndə var olan səs yazıları. Mən disk kimi saxlayıram özümdə. Lazım olanda biri o tərəf bu tərəf danışanda çıxardıb qoyuram ortaya. Zəki Müren salam verəndə deyir, mərhaba. Amma oxuyan deyib, qarib könlüm, arar səni. Bilirsiniz, oxumağı bacarmaq lazımdır. Oxumaq səsindən deyil, qışqırmaqla deyil. Biz regionlara bölmüşük, ay, ha-ha-ha-hi olsun, amma yaxşısından olsun. Amma mən də bir söz deyim, indi mən yaşca Cavanşir müəllimdən çox kiçiyəm. Yox, böyüksən, yaşda böyüksən. Yox, valla, yox. Belə şey yox, ya qardaş, böyüksən. Yox, neçə yaş mən sizdə... Mən işləyəndə 1-2 yaş balacaq. Xeyr, yox, 1-2 yaş. Mən balacaq uşaq idi, mənə siz oxuyurdunuz. İndi qulaq asın, mən televizyada gördüyürdüm, ayalla, bu kişi nə gözəl geyinir. Əgər bu günləri 3 dənə zövqlü geyinən varsa, zövq Azərbaycan səhnəsində, müğənnilərin içində, ümumiyyətlə, onun biri Cavanşir Məmmədovdur. Çox sağ ol. Allah rəhmət eləsin, Yalçın Zazadə gözəl məsəl üçün geyinirdi, zövqlə geyinirdi, rəngin ahənginə hamısına fikir verdi. Cavanşir müəllimdəki maşallah harmoniyada ayaqqabıdan tutmuş. Hamısı düz olmalı. Allah andı. Tamaşaçıya olan sevgidən irəli gəlir. Əlbəttə. Və İlhamə rəhmətli İlhamə Quliyevanın bir sözü var idi. Deyir, mən necə geyinməyim, mən necə çikli paltarda tamaşaçının qarşısına çıxım, bəzənməmiş çıxım. İlhamə Quliyevan səhər evinə gedirdin, lap saat 6-da gedirdin, o həməşə makyajda, həməşə saç düzümü. Bəli, bəli, bəli. Mən o xanımı neçə illərsə... Bilirsən də, yanında olmuşam, bir yerdə də qalmışam. Sənin tədbirlərində də olub, başda olub. Cavanşir müəllim də olub orada, mən də olmuşam. Mən o adamı bir dost olmuşuq Cavanşir müəllimdə, mən də çörək kəsmişik. 50 yerlərdə qalmışıq, onu mən nə gecə, nə gündüz makyajsız, qeyimsiz görməmişik. Görməmişik. Allahın dostu. Görməmişik. Bax, İlham bəy, onu da qoyun. Bəlkə makyajı yatırmış, onu mən bilmirəm. Bax, deyirsiniz, mən cəmaata görə xoş gəlsin, baxsın. Və o cavanlar öyrənsin. Bax, bu üzü ilə saat ən sadə, buna ikisinin qiyməti 50 manat deyil. Bax. Hətta siz dediniz, mən də inandım. Allah and olsun. Yaxşı görək. Qurana and olsun deyirəm. Deyirəm, mən inanıram sizə. Deyirəm ki, bax ki, bax bunu mən saldırmışdım qızıl suyuna. Bax, görsən, ağarır ucu. Fikirli. Görürüm. Düzdür. Düzdür. Bax, bu da sadə prostoy saatdir. İndi bax. Onlar bu pencə ilə, bu geyimlə düz gəlir. Allah köməyin olsun, payın çox olsun. Yox, sənə bir dənə pay vermişəm, onun üstə daim mənə daha az qaldı. Yox, istəmirəm. Yox, da sənə bir dənə saat verdik də. Hər vermişəm. Düzdür. Nə olar, özündə 50 dənə var, 100 dənə var, bizdə də olsun. Yox, 50 dənə yoxdur. Elə az-azdır. Qiymət azdır, ucuz azdır. Yox, sən ucuz şey. İndi nəyə demək istəyirəm? Baxalı lazımdır. Samirə xanım, demək...
Türkiye'den 4-5 yıl bundan evvel orada bir mağazin. Sağ ol, ben de orada giyinirim. Ay sağ ol. Bəli. Oradan bir dənə qolu qısa, iki dənə qolu qısa kostyum almışam. Qolu qısa kostyum almışam. Özü də baha idi. Bilmiyorum, indi mənə gördülər ki, Azərbaycaniyə mənə baha verdilər. Amma ümumiyyətlə də, bunu gəlmişəm, giymişəm, yani istisidir. Ümumiyyətlə, rəhmətlik Ələkbər Tağıyev, bir dəfə Məmməd Bağra da mənə də o vaxtdan, söhbət 70-ci illərdən gedir. Dedi ki, yayın 50 dərəcə istisi olsa da, pencək əyinizdə olmalıdır, səhniyə çıxandı. Bəli. İndi o ki, onu məsləhət görür. Rəsmiyyətdir. Bu pencəyin yay letnisi də var, yəni astarsızı bəli, var, bəli, astarsızı, qolu qısası var. Qolu qısası. Mən bunu giymişəm, mənə rahatdır, həm bəli. Də ki, moderndir də. Bəli, özü gözəldir, mən onu bir, ilk dəfə sizdə gördüm. Ay, sonra, bir də görürəm ki, yazıblar bu... Ay, Cavansı, bəlim, indi indikilər şortikilər çıxır, indi bir dəyə bir söz deyim, sağ olasın. Sizin onsa birisi, qulaq asın. Gəlin. Bax, mən bu saatdan görmüşəm, bu saatin qiyməti 500-600 manatdır. Bax, yaxından göstərim bunu, xahiş edirəm. Bax, jurnalistsən, hardan qazanırsan sən bunu alıb taxırsan? Yox. Bəli. 5-6 manat olar. Nə? Yox, yox. Hə, yox, indi gəlin burada dəsmal verim, ağlayın. İnanın bə. Əməkdar artist 50 manat, amma jurnalist 500 manat. Bu, hadi. Belə çıxır ki... Biz dünyanın... Vallahi, siz biz dünyada nə yaxşı şey var, nə yaxşı varsa... Hə. Biz dünyada nə yaxşı varsa... Onlara qadir olan milləti. Ha, onlar bizə halallıqla, halallıqlandır. Çünki nəyə görə bizim indiyə qədər icazə ver. Yoxdur, gələn səfər gələndə doktora bir dənə sağa. O bilib ki, o çox gözəl insandır və hissiyatı olan insandır. Gör, o bilib ki, bugün saatdan, üzüydən daha... Mirzəyir. İnanın ki, mənim də yadımdan çıxım takmamışam, həmiş olur.